Gənclər və İdman Naziri Azad Rəhimov. Məktəbdə oxuduğum müddətdən xokkeyi xoşlayıram. İndi isə belə yarışları az izləyirəm. Kontinental Hokey Liqasını Azərbaycana gətirmək istəsək, bu istiqamətdə hərəkət etməyə başlasaq, böyük bir buz sarayının qurulmasından sonra Bakıda Kontinental Hokey Liqasının oyunlarına ev sahibliyi etmək maraqlı olardı. Biz idman ölkəsiyik və buna görə maraqlanmayacağımız idman yoxdur. Hokey həqiqətən gəncləri həyəcanlandırır. Azərbaycan Kontinental Hokey Liqasının klubunun yaradılmasında çox maraqlıyıq. Ən azından Kontinental Hokey Liqasının bir final maçını Bakıda keçirmək olar.